Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 6 qaraj 4 otaqdan ibarətdir. Sənədi kupçadır. İpoteka üçün də yararlıdır. Yəni sənədlər tam qaydasındadır. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyət qapısı jalüz qapıdır. Həyətdə şəlaləsi və besetkası və manqalnisi də var. Mərtəbə arası da monolit betondur. Yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsi, Savalan yaşayış massividir. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Və aşağıda da əlavə yardımçı otaqları da var. Hansı ki, otaqlar da təmir olunsa ümumi 7 otaq olacaq. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi, tavan hündürlüyü 3 ondur. Tam gir-yaşa evdir. Bütün ev istipoldur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Solda bir otaq, pol laminatdır. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağda isə qonaq otağı. 4-ün 7-yə inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsi, Savalan yaşayış massividir. 2 sot yarımda inşa olunub, 6 qaraj 4 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiyməti 137 min manat. Qiyməti yenidən qeyd edim, 137 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Nömrəmiz səhifənin giriş hissəsində qeyd olunubdur.